Yanvarın 27-sində Amerika Birləşmiş Ştatlarının New York şəhərində BMT-nin baş qərargahında Bakı prosesi və 3-cü dünya mədəniyyətlər arası dialoq forumunun təqdimat mərasimlərinin keçirilməsi ilə bağlı Birləşmiş Ştatlarda səfərdə olan Mədəniyyət və Turizm Nazirliyinin Beynəlxalq Əməkdaşlıq Şöbəsinin müdiri Vasif Eyvazzadə, BMT-nin Sivilizasiyalar Alyansının mətbuat xidmətinin rəhbəri Nihal Saad ilə görüş keçirib. Görüşdə həm BMT-də keçiriləcək tədbirin, həm də Bakıda keçiriləcək forumun proqramı və hazırda dünyada baş verən hadisələr fonunda aktual məsələlərin bu qlobal forumda müzakirəsi ətrafında fikir mübadiləsi aparılıb.